Bu dəqiqələrdə Facebook və Instagram sosial şəbəkələrinin eləcə də WhatsApp tətbiqinin fəaliyyətində problemlər yaranıb. Publika az xəbər verir ki, hazırda sözü gedən resurslara giriş mümkün deyil. Azərbaycan da daxil olmaqla Rusiya, Ukrayna, Almanya və bir sıra digər Avropa ölkələrinin istifadəçiləri sosial şəbəkələrlə bağlı problem yaşadıqlarını bildiriblər. İstifadəçilərin 58% tətbiqlərə girişlə 24% mesaj göndərməklə 19% əlaqənin kəsilməsi ilə əlaqədar problemlərlə üzləşdiyini bildiriblər.